Ağstafa rayonu Yenigün kəndində qonaq olan Şəmkir rayon sakininin arı vurması ilə bağlı 9 iyul tarixində saat 18:00 radələrində təcili tibbi yardıma çağırış daxil olub. Təbibdən Azxəbər koma verilən xəbərə görə TTY briqadası 18:07 radələrində həmin ünvanda olarkən vətəndaşın hadisə yerində öldüyü məlum olub. Vətəndaşa həkimlər tərəfindən heç bir iynə vurulmayıb. Hadisə barədə rayon hüquq mühafizə orqanlarına anında məlumat verilib. Daha sonra vətəndaşın nəşi adiyyatı üzrə araşdırılması üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə təhvil verilib. Oradan meyit bastırılması üçün ailəsinə verilib. Bir gün meyitdə həyat əlamətləri zənn edən ailə üzvləri meyidi Gəncədə yerləşən özəl xəstəxanalardan birinə aparıblar. Orada da kliniki ölüm təsdiq olunub. Mərhumun yaxınlarına başsağlığı diləyirik.